Kardeş, ben hamısını fikirləşirəm. Bu qanundur. Mən bu siyasi məsələdir, kriminal məsələdir. Mən heç nədən qormuram, heç nədən çəkinmirəm. Siz kimsiniz, adınızı deyin, qardaş. Bu siyasi məsələdir, bu kriminalı niyə qatıblar sizi bura? Mən başım çıxmır, qardaş. Mən deyin, görüm, hansısa bir cinayət eləmişəm, kimsə çörəyinə bahis olmuşam. Bu seçki məsələsidir, qardaş. Əvvələ deyə görüm, adın nədir, sən kimsən?